Azad Rəhimov ən zəif idman ilində getdi. Məncə elə Azad Rəhimov da pandemiya səbəbindən nokdaunda olan idman kimi formada deyildi. Əbədi məşəlləri daşımağa, fəxri kürsüdəki idmançıları ayaq üstə alqışlamağa öyrəşmiş nazir üçün bu time-out çox oldu. İdmana vəfası böyük idi Azad Rəhimovun. Bu boyda vəfanı vəfata dəyişmək və qəbul etmək asan olmayacaq. Bakıda keçirilmiş judo üzrə dünya çempionatından sonra tədbirlərin birində ona yaxınlaşdım. Mikrofonsuz, kamerasız, tam səmimi sual verdim. Judoçularımızın nəticələrindən razı qaldınızmı deyə soruşdum. Yox əlbəttə, nədən razı qalacağım cavabını verdi. Azad Rəhimov qalstuksuz, rəsmiyyətsiz və ütüsüz suallara eyni səmimiyyətdə cavab verən nazir idi. İnsan idi. İndi onun yaxınlarına ünvanlanan baş sağlıqları da vəfatına deyil, vəfasına görədir. İlk dəfə idmanın bütün növlərində eyni vaxtda azlıqda qaldıq. İndi o daha azad və daha rəhimli olanın yanındadır.